Azadlıq Radiosunun Erməni Xidməti Qarabağdakı mənbərlərindən istinadla yazır ki, separatçı rejimin keçmiş dövlət naziri Ruben Vardanyan Ermənistana keçmək istəyərkən saxlanıb. Onun Azərbaycan tərəfindən Həkəri körpüsünü keçərkən saxlandığı deyilir. Məlumatı Vardanyanın arvadı da təsdiqləyib. Deyib ki, əri əsir götürülüb. Bildirib ki, 10 ayda blokada şəraitində əri Qarabağ erməniləri ilə birlikdə yaşamaq uğrunda mübarizə aparıb, Qarabağın minlərlə başqa erməni kimi tərk edərkən tutulub o hamını çağırıb ki, ərinin buraxılması üçün dua etsin. Azərbaycanın Dövlət Sərhəd Xidməti də məlumatı təsdiqləyib. Bildirilib ki, Ruben Vardanyan Laçın dövlət sərhədindən ölkə ərazisinə qeyri-qanuni keçərkən saxlanılıb, onun barəsində müvafiq qərar qəbul edilməsi üçün aidiyyəti dövlət orqanlarına təhvil verilib.